Hər vaxtınız xeyir olsun, hörmətli televiziya tamaşaçıları. AXC TV-nin Azad Meydan verilişindəsiniz. Bugün biz iqtisadiyyatdan sosial sahədə həyata keçirilən islahat, eləcə də bilirsiniz ki, dünənlərim Ali Qanunverici Orqan olan Milli Məclisdə hökumətin hesabatı oldu və başnazir il ərzində görülən işlərin təsnifatına aydınlıq gətirdi. Bu hesabat əsnasında millət vəkillərinin çıxışları oldu, təqdir edən oldu və bəzi millət vəkillərinin təklifləri oldu. Qiymət məsələsi çox gündəm, deməli, xəbəri kimi əsas qayəni təşkil elədi. Bütövlükdə bu məsələləri biz hakim, Yeni Azərbaycan Partiyasının Milli Məclisdəki nümayəndəsi, hörmətli Ramil Həsənli və Real Partiyasının icra katibi, hörmətli Natiq müəllim Cəfərli ilə birlikdə müzakirə edirik. Hər ikinizi salamlayıram, bayramınız mübarək olsun. Deməli, iqtisadi məsələlərə keçməmişdən öncə istəyərdim Ramil bəyə belə bir sual verəm. Ramil, bilirsiniz ki, bu günlərdə martın 5-də Yeni Azərbaycan Partiyasının o növbədən kənar qurultayı keçirildi və Real Partiyasının parlamentdə təmsilçisi hörmətli Erkin Qədirli Yeni Azərbaycan Partiyasının ali orqanlarına deməli seçilmiş şəxsləri təbrik elədi və bu bir müsbət ənənə kimi qiymətləndirildi. Amma cəmiyyət müxtəlif olduğuna görə Erkin bəyi bəzi şəxslər tənqid də elədi. Bütövlükdə Yeni Azərbaycan Partiyasının bu münasibətə, bu cür çağırışa reaksiyası nədən ibarətdir? İstəyərdim qısa ona aydınlıq gətirəsiniz. Partiyalar arası münasibət. Kərman müəllim, öncə çox təşəkkür edirəm. Natiq bəyə də salamlayıram və bayramınız mübarəkdir deyirəm. Ümumiyyətlə, Azərbaycan cəmiyyəti və təbii ki, başda cənab prezident olmaqla xüsusilə də Qarabağ, ikinci Qarabağ savaşından sonraki dövrdə və proses çərçivəsində bir həmrəylik nümayiş etdirdi. Və bu siyasi arenada da bir siyasi mədəniyyətin qarşılıqlı ola bilər. Məsələn, deyək ki, biz Natiq bəylə, Natiq müəllimlə fikirlərimiz müxtəlif ola bilər. Bu çox doğal, təbii bir proses. Çünki insanların zaten özləri də fərq olaraq fərqlidir. Ona görə də onların beyindəki düşüncələr də fərqlidir. Məsələn, mən əminəm ki, müxalifət, həqiqi müxalifət dediyimiz müxalifət də iqtidardır. Öz ölkəsinin gələcəyini daha doğru, daha düzgün, daha güclü və qüvvətli olmasını arzulayır. Elə deyilmi? Əgər bunu arzu etməyən bir insan varsa, demək ki, ümumiyyətlə müxalifət deyil, o başqa düşüncələrə sahibdir. Ona görə də sadəcə olaraq hər bir tərəf o uğura gedəcək yolu müxtəlif ampulalarda və müxtəlif prizmalardan görmək qabiliyyətinə və düşüncəsinə sahibdir. Bu da onun haqqıdır. Heç kəs ona bir şey deyə bilməz. Çox təəssüf ki, uzun illər ərzində Azərbaycanda sağlam müxalifət və iqtidar münasibətlərinin formalaşdırılması prosesində ciddi bir nöqtəyə gəlinib çıxara bilməmişdir. Amma son dövrdə, həqiqətən də Azərbaycan Prezidenti Cənab İlham Əliyevin həyata keçirmiş olduğu islahatlar və reform prosesinin içərisində siyasi pluralizmin bir tərkib hissəsi olan siyasi mədəniyyət, qarşılıqlı ən azından bir-birini dinləmə qabiliyyəti, insanların bir-birlərlə ünsiyyət qurarkən təhqirdən, hədədən və şantajdan vaz keçirib, düşüncələrini açıq və aydın şəkildə ifadə etmək bacarığı və imkanları meydana çıxıb. Bu baxımdan baxdığımız zaman mən dəyərli bizim Erkin bəylə həmkarı millət vəkiliyindən qonşu kreşullarda otururuq və ona görə də mən əminəm ki, həm Erkin bəy, həm də ki, onun təmsil etmiş olduğu Real Partiyası, Yeni Azərbaycan Partiyasının qurultayla bağlı etmiş olduğu təbrik sadəcə və sadəcə siyasi mədəniyyətdən və qarşılıqlı hörmətdən irəli gəlir. Və arzum, şəxsi arzumdur bu mənim. Düşüncəm bundan ibarətdir ki, gələcəkdə də bu qarşılıqlı hörmətə və mədəniyyətə dayanan proseslər fələn xətdən davam eləsin. Atma, siz də qısa bu məqama toxunun, keçirik əsas sualları. Mən də salamlayıram, dəvətə görə təşəkkür edirəm. Hörmətlərim, söhbətimi də bayramını təbrik edirəm. Bütün izləyicilərini də bayramını təbrik edirəm. Əslində, Realın yaranış günündən bugünə qədər fəlsəfi olaraq siyasi proseslərə yanaşması bu idi ki, iqtidar və müxalifət düşmən deyil, rəqibdir. Və iqtidarla müxalifətin düşmənçiliyi ölkənin inkişafına maneçilik törədə bilən əsas elementlərdən biri kimi son uzun illər, hətta 20-25 ili götürsək, bu düşmənçilik ritorikası ölkəyə xeyir gətirmirdi. Biz rəqibik, biz Yeni Azərbaycan Partiyasının rəqibiyik, biz gələcəkdə seçkilərdə rəqib olacaq, ölkənin gələcəyi ilə bağlı müxtəlif fikirlərimiz, yanaşmamız və platformalarımız olacaq və Yeni Azərbaycan Partiyasının, hakimiyyətin, ümumiyyətlə, hökumətin atdığı
səhv addımları həmişə tənqid eləyəcəyik. Düzgün olan addımları isə istiqamətləndirməyə, daha da inkişaf etdirməyə çalışacaq. Yəni bu bir siyasi mədəniyyət çoxdan Azərbaycana oturuşması, oturulması. Natməm, yəni demək istəyirsiniz Türkiyədəki sayın, Gürcüstandakı Batono, Qərbdəki Mister, Rusiyadakı Qaspadin söz önlüklərinin artıq vaxtı çatıb. Ya əslində tək söz müraciət forması yox. Mahiyyətdə. Mahiyyət olaraq, bəli, münasibətlərin mahiyyəti olaraq mədəni rəqabət olmalıdır. Bizim Yeni Azərbaycan Partiyasına da, hökumətə də kifayət qədər çoxlu iradlarımız var, kifayət qədər çoxlu suallarımız var. Amma bu o demək deyil ki, bu diskurs mədəniyyəti quşaqdan aşağı olmalıdır, nə bilim, təhqirlər üzərində formalaşmalıdır. Bu doğru deyil. Yəni biz rəqibi və rəqabətə də, sağlam rəqabətə də hazır bir partiyayız. Natməm, dərhal bir əks sual. Bilirsiniz ki, bu sosial şəbəkə üstün tərəfindən bir bəlaya da çevrilib. Dərhal Erkin bəy bəlli çevrələrdən bir top atəşinə tutuldu və yenə Erkin bəy satqındı, Erkin bəy bu riveransı etməməli idi. Erkin bəy niyə belə deyir? Bax, belə fikirlər səsləndi. Bax, o şəxslərə, o zümrələrə sizin sözləriniz. Artıq immunitet yaranıb da. Yəni, bu siyasi vaksinimiz var bizim. Özdə bəlkə də 2 vaksin yox, 20 vaksin vurdurmuşuq. Yəni, buna immunitetimiz var. Heç, yəni, o qədər də ciddi almırıq. Çünki o kəsimlərin cəmiyyətdə qarşılığının zəif olduğunu görürük. Yəni, cəmiyyətdə bunun ciddi bir qarşılığı olsaydı, o zaman kifayət qədər biz də buna reaksiya verə bilərdik. Çox zaman heç reaksiya da vermirik. Son vaxtlar buna reaksiya verməyə lüzum da görmürük. Çünki o məntiqlə, o sakat məntiqlə Real Partiyası qeydiyyatdan keçəndə hörmətli spiker təbrik eləmişdi Real Partiyasını. Deputatların bir çoxlarından da elə Yeni Azərbaycan Partiyasının nümayəndələrindən də təbriklər gəlmişdi. Elə, onda elə çıxır ki, Yeni Azərbaycan Partiyası da Reala satılıb. Da? Onların o şikəst məntiqi ilə belə Və Real daxilində də biz indi müşahidə edirik də, sağ olasınız. Ən sərt Facebookda bu hücumlara qarşı şit, yəni sərt olan şəxs Natiq Cəfərlidir. Yəni sizin immunitetiniz daha çox olmalıdır. Görünən bu. Bəli, bəli. Mənim vaksinim daha çox. Keçək olsun. Keçək əsas məhlədir. Dünənləri qeyd etdiyim kimi hökumətin hesabatı idi. 2020-ci il böyük vətən müharibəsi arxada qaldı. Çox bəlalı, hələ də bəlli olmayan pandemiya davam edir. Hansı ki, böyük vəsait tələb edir. Vaksinlərin almağı, vaxt aparmaq istəmirəm, bunu sadalamaq olar. Ümumilikdə Real Partiyası olaraq və bir iqtisadçı olaraq Natiq Cəfərli hökumətin hesabatını necə qiymətləndirər? Qənaətbəxş, yoxsa mümkündürsə detallı deyərdiniz. Bax, bu müsbətdir, bu mənfidir. Ona güman edirəm ki, Ramil müəllim cavab verir. Təşəkkür edirəm. Əslində, doğrudan da 20-ci ilə qiymət vermək biraz çətindir. Birinci növbədə həyatımızın ən uğurlu illərindən biri kimi yadımızda qalacaq. Çünki torpaqlarımızın işğaldan azad olunması istənilən Azərbaycanın ən ümumdə arzusu idi. Yəni bu hərbi qələbə, hərbi qələbənin gətirdiyi ruh yüksəkliyi, qamətimizin düzəlməsi, alnı açıq gəzməyə başlamağımız belə bu 20-ci ilin ən böyük nəticəsi idi. Yəni dünya 20-ci ili bir başqa cür görür, Azərbaycan bir başqa cür görür. Yəni siyasi anlamda hərbi qələbənin olması, diplomatik sahədə müəyyən uğurların qazanması, torpaqlarımızın işğaldan azad olunması 20-ci ili bu anlamda Azərbaycan tarixinə qızıl hərflərlə yazdıracaq. Amma təbii ki, pandemiya sürecinin olması, iqtisadiyyatda problemlərin, sosial həyatda problemlərin olması da buna paralel getdi. Və pandemiya elan olunarkən mart ayında biz hökumətə çox da yüklənmədik. Təqribən mart, aprel ayları, may ayına qədər bir gözləmə mövqeyi tutduq. Çünki bu yeni bir məsələ idi. Dünyanın bir çox ölkələri, bir çox hökumətləri də ilk dəfə qarşılaşırdılar belə bir məsələ ilə və bu pandemiya münasibətinin necə olacağı, ümumiyyətlə bu hadisələrin, bu proseslərin hara aparacağını heç kim bilmirdi. Ona görə də mart-aprel aylarında hökumətin qapanma siyasətində anlaşıqlı qarşıladıq. Çünki xəstəxanalarda yerlərin sayını artırmaq lazım idi. Müəyyən olaqdan addımlarının məntiqi var idi. Yəni bu məntiqi anlamağa çalışırdı. Çünki hamı üçün yeni idi, o cümlədən Azərbaycan hökuməti üçün də yeni idi. Amma ilk günlərdən nə ortalığa çıxdı? O ortalığa çıxdı ki, Azərbaycan hökuməti uzun illərdir biz dəfələrlə çağırışlar edirdik ki, statistik rəqəmlər çox vacibdir. Statistika, doğru düzgün rəqəmlər ölkənin iqtisadiyyatının, sosial həyatının diagnostikası üçün çox vacibdir. Yəni sən
statistika doğru olmalıdır ki, diagnozu doğru qoya bilərsən. Biz nə gördük? Mart ayının birinə Azərbaycanda rəsmi işsizlik rəqəmi 90.700 idi. Keçən ilin mart ayının birinə. Çünki pandemiyadan öncəki dövrə. Amma həmən hökumət 600 min, əvvəl 200 min, sonra isə 600 min insanın işsizliklə bağlı müavinətlərin verilməsi ilə bağlı qərar verdi. Və bu nəyi göstərdi? Bunu onu göstərdi ki, işsizliklə bağlı statistik rəqəmlər doğru deyildi. Yəni, Azərbaycanda statistikanın problemli olduğu, hətta ölkə başçısı səviyyəsində də bir neçə dəfə dilə gətirildi. Yəni, bu bizim çıxaracağımız əsas nəticələrdən biri idi ki, Azərbaycan hökuməti daha rəqəmlərlə obrazı desək rəqs etməsin, rəqəmlərin doğru dürüst olmasına çalışsın və bu çox vacibdir. İkincisi, bu 600 min işsizliklə bağlı müavinətlərin verilməsinin mexanizmində də müəyyən problemlərin olduğunu gördük. Çünki öncədən 600 min rəqəminin bir sət kimi götürülməsi doğru deyildi. Yəni, nə Azərbaycan hökuməti, nə cəmiyyət, biz bilmirdik ki, nə qədər işsiz var. Yəni, o həddin 600 min səviyyəsində götürülməsi sonradan 600 min birinci, ikinci, beşinci adama bu müavinətlara çıxış imkanlarına maneçiliyə çevrildi. Çünki öncədən bu rəqəmin olması doğru deyil. Atməm, icazə verərsinizmi? Biz bənd-bənd gedək, elə Ramil müəllim buna cavab versin, sonra yəni sonra toplaşmasın. Onsuz zaten vaxt da o qədər böyük deyil. Ramil müəllim, əsas qaya odur ki, Natiq müəllimin dediyi anlaşılandı, pandemiyadır, dünyada problemlər var, amma əsas sorun, birinci sorun statistikanın düzgün verilməməsidir. Siz bu fikirlə razılaşırsınızmı? Xeyr, mən bu fikirlə təbii ki razılaşa bilmərəm, çünki düşüncələrimi mən icazənizlə ifadə edeyim. Birincisi, Natiq müəllim dediklərinin bir qismində təbii ki həqiqət var və mən bunu da olduğu kimi qəbul edirəm. Bizim keçən il ən böyük uğurumuz Ali Başkomandan Cənab Prezident İlham Əliyevin başçılığı altında Qarabağ zəfərini elan etməkdir. Ən böyük uğurumuz dünya mediasında, dünya ictimaiyyətində Azərbaycan haqq səsini çatdırmaq üçün, uğur qazana bilməyimiz üçün iqtidarlı müxalifətli imkanı olan hər kəsin kilidlənmiş, kənətlənmiş şəkildə ölkə rəhbərinin başçılığı altında bu istiqamətdə yumruq kimi birləşib yumruğunu vurmasıydı. Əskərimizin cəbhədə, digər vətəndaşlarımızın isə başqa istiqamətlərdə. Yəni, o bizim az öncə vurguladığım kimi həmrəliyimizin ən müthiş göstərgəsi. Qeyd elədi. Natiq müəllim onu qeyd elədi və təqdir elədi, Ramim əllim. Bəli, mən icazə verin deyim. Buyur. 2020-ci ilin yarısı bizim üçün bəla olaraq gəldisə, 2000-ci ilin ikinci yarısı bizim üçün böyük, inanılmaz bir uğur olaraq qayıtdı. Dolayısıyla əslində qalsa bir də bir şey qeyd etmək lazımdır. Bu, ölüm görsənməyən düşmən pandemiyadan söhbət gedir. Dünya ümumiyyətlə hazır deyil. Ona görə Azərbaycan hakimiyyətinin də, Azərbaycan iqtidarının da bütün imkanlarını səfərbər edərək, əslində qalsa lockdown dediyimiz o bütün qısa və uzun müddətli vadəli qapanmalara keçərkən, bir çox Avropanın inkişaf etmiş ölkələrindən daha sürətli şəkildə prosesi getdi ki, bugünkü ümumi tabloya baxdığınızda dünyanın bir çox yerindən inkişaf etmiş və etməkdə olan ölkələrdən ölüm sayısına və xəstəlik sayısına görə daha irəlidəyik. Bəli, bu tənqidlərə səbəb ola bilər, doğaldır. Çünki tənqid olan yerdə iş var deməkdir. Və təbii ki, bu risklər tələb edilmir. Əlbəttə ki, tələb edir. İş olan yerdə risk də vardır. Bunların hər birisi və eyni zamanda heç bir şey və heç nə 100% sığortadan sığortalanmayıb. Yəni, sığorta ilə əhatə olunmayıb. Ona görə də hökumətimizin atdığı addımlarda da fikir verdinizsə, məsələn, çıxarlar nəticəyə görə ikinci bir düzəliş və əlavələr edilir. Niyə? Çünki siz, məsələn, Telman müəllim, bilə bilərdinizmi ki, pandemiya bizim başımıza hansı bəla gətirir? Və yaxud da ki, nə Natiq bəy bilə bilərdi, nə mən bilə bilərdim. Dolayısıyla, yəni, bunu heç kimsə bilə bilməzdi. Qarabağ müharibəsində, məsələn, biz taktik hücumları həyata keçirməsəkdik, biz Habrutu, Şuşanı ala bilərdikmi? Xeyr. Dolayısıyla, o taktik hücumları həyata keçirilərkən, müəyyən qədər, hamımızda çox gözəl bilir ki, risk faizi mövcuddur. O risk faizi həm iqtisadiyyatda mövcuddur, həm siyasətdə mövcuddur, həm hərbidə, həm də digər bütün sahələrdə mövcuddur. Hökumətin dünənki hesabatında baxımda heç bir zaman, Cənab Prezident özü də hər zaman dəfələrlə bəyin edir. Biz əslə iddia etmirik ki, güllük gülüstanlıqdır, hər şey müthişdir, mükəmməldir. Azərbaycan dövləti, dövlət başçımızın bilavasitə bəyan etmiş olduğu bu proseslər ki, islahatlar və reform prosesləri gedir. Baxsaq şkalaya, zigzag dərin şəkildə getmir. Zigzaglar müəyyən qədər oynamalar mövcuddur. Amma oynamaların mövcudiyyətinə baxdığınız zaman uçurumun dibinə girib təzədən yuxarı qalxmaq prosesi çox şükürlər olsun ki, yoxdur. Bir balaca, əgər bir büdrəmə olursa, onu yenidən hökumət düzəldir və uğurlu nəticə əldə etmək üçün addımlarını atmağa davam edir. O ki, 600 min məsələsi, hə? Bu da çox önəmlidir. Bəli, bəli. Azərbaycan dövləti iqtisadi cəhətdən birinci paketdə 200 min,
Sonra 200, sonra 200 bin, toplam 600 binlik bir prosesi hayata geçirdi. Ve Natık Bey de çok güzel bilir. Biz de hamımız çok güzel bilir ki orada sadece sırf işlenirsen bir yapan, adam hamımız çok güzel bilir Azerbaycan reallıklarında. Bu insanların çoku günümüz işliydi. Mesela üçün restoranda ben Azerbaycan bugün neye mübariz yaparım? İşçilerin mükabilesi, emek mükabilesi. Bu da Azerbaycan devletinin en büyük hücumu o gizli, emek mükabilesinden gizli işleyen işçilerdi ki bunlar da o proseste yüze çıktı. Niye? Onlar işsiz değiller. Onlar hiçbirisi o dediğimiz adamların ekseriyeti işsiz değil. Onların çoğu restoranlarda müeyyen yaşam müesselerinde günümüz işleyen afşantlardı, ne derler ona, hizmetçilerdi, inşaat sektörü işleyen insanlardı. Ve bu da aynı zamanda Azerbaycan devletinin, Azerbaycan hükümetinin ne kadar kapalı şekilde, gizli şekilde emek mükabilesi olmadığı işleyen insanların var olduğununla da bağlı. Amin Melek, yazı verin ben de aradan müdahale edin. Çok özür dilerim. Yani bu vaxta kadar o emek mükabilesi bağlamayanlar, tərəflər, əsas da şirket rəhbərləri, onlara karşı bəyəm sert mübarizə aparılmayıb ki, bu statistika dəqiq aparılsın, düzgün aparılsın. Mən razıyam siz bir dəqiq qulağı asın, siz icazənizlə. Buyurun, buyurun, sual verdim. Tamam, bu hakkı etmek istəyirəm. Bir şeyi reallıkla anlayacak. Her birimiz inşaat kesen alanlardan yanlarına kesildi. Düzdü mü? Her birimiz restoranlara gidip oturup herhangi bir yemek yaptık, yiyirdik. Öyle değil mi? Şimdi ben size bir sual vereyim. Şirket rehberi devleti aldatmaması için Azerbaycan devleti bütün müvafik adımlar atır ve bu pandemi dövründeki baş veren prosesler de oradaki boşluklar üzerine çıkarttı. Ve o boşluklar da Azerbaycan hükümeti tarafından not edildi. Qeyd edildi ve onlar hal-hazırda düzeltilmesi için adımlar atılır. Bu demek değil ki Azerbaycan devleti evvel buna karşı proses aparmırdı ama indi aparır. Riyallıkla yüz yüze kalabilmeniz için bazı problemlerin baş vermesi lazımdır ki o problemler karşısında siz real vəziyyəti görebilirsiniz. Pandemi yayısında kalsa bir taraftan bize böyle bir bela getirerek Azerbaycan əhalisine, iqtisadiyyatına, sosial hayatına, ümumiyyətlə dünyada bütün hamısına böyük bir zarar vurmakla beraber, zarar vurmakla beraber. Ama aynı zamanda Azerbaycan'da bazı gizli, sizin dediğiniz gibi şirket rehberleri, hükümete getirip struktura teşkil verdi ki 10 nöferlik müqabilen var. Yokluyorsan gelende 10 nöfer. Sonra bakırsan 20 nöfer. Günümüz işçidir. Adamın özünə də sərf eləmir. Gəlin 25 manatı alıb o rizminə çıxıb gedir. Natiq müəllimin müdaxiləsi, Raməm, Natiq müəllimin müdaxiləsi var, yəni fikri var. Mümkünsə dinləyək. Təşəkkür edirəm. Raməm, biz bu pandemiyadan illər öncə, bu gizli iqtisadiyyatla bağlı, kölgə iqtisadiyyatla bağlı, gizli iş yerləri ilə bağlı, elə siz özünüz çox rahatlıqla bunu görə bilərsiniz, elə search eləsəniz. Aşkım, bir qədər yaxın durun, səsiniz biraz daha uca eşidilsin. Elə hər ikinizə aiddir. Axtarış versəniz, search eləsəniz, kifayət qədər çoxlu sayda bu illərlə, bəlkə də son 7-8-10 ildə dəfələrlə bununla bağlı müstəqil ekspertlərin çıxışlarını görərsiniz. Burada söhbət iş adamlarının gizlətməsindən getmir. Hökumətin yaratdığı oyun qaydalarından gedir ki, bu doğru deyil. Hökumətin yaratdığı oyun qaydaları ona səbəbiyyət verir ki, insanlar, işçilər də, işə götürənlər də o əmək müqaviləsinin bağlanmasından yan keçsinlər. İşçilər ona görə yan keçirlər ki, bir yerə 1-2-5 nəfər namizəd var, işə götürən o əmək müqaviləsi tələb eləyəni qoyur kənara, o birisi ilə qeyri-hüquqi münasibətləri yaranmasında maraqlı olur. İşçi həm də ona görə maraqlıdır ki, o sosial müdafiə fonduna ödənişlərin həcmi yüksək olduğu üçün əmək haqqından o sosial müdafiə fonduna köçürülən vəsaitin çox olmasından narahat olaraq elə heç bir müqavilə olmadan günəmiz çalışmağa üstünlük verir. İşə götürənin də marağı ondadır ki, çünki minimum əmək haqqına bağlı völünlə çalışanlara sosial müdafiə fonduna ödənişi qanun... Natiq mənim, fikirləriniz aydındır. Burada görünən odur ki, həm də o şirkətlər də bir manipulyasiya gedirlər. Yəni, özəl şirkətlər... Almanı da, İtalyanı da, Amerikalı da vergidən yayınmaq istəyir. Yəni, bu iş adamının duasıdır. Daxilində yaranmış bir adam. Hamı istəyir ki, vergidən yayılsın. Dünyanın hər yeri. Sadəcə, üzr istəyirəm, mən fikrimi tamamlayayım, Rahmet. Yəni, sadəcə, hökumətin borcu, qanunvericilik orqanının borcu odur ki, elə bir oyun qaydaları yaratsın ki, əmək müqaviləsinin bağlanması işçiyə də, işə götürənə də sərfəli olsun. İndi aynen. Necədir? Maaşın 15%-ini, maaşın 15%-ini işə götürən üstə gəl 46 manat. Yəni 200 manatdan yuxarı hissənin 15%-ini və üstə gəl 46 manatı işə götürən verməlidir. İstəmir bunu ödəmək.
Ve ona göre de orada azalmalar gitmeliydi ki, ağarmalar mümkün olsun. İnsanları təşviqlə bu adımların atılmasına çalıştırmak lazımdır. Ceza ile olmur. Yani tek qamçı ile olmur da, arada kökə de göstermek lazımdır. Arada... Hakim Hanım, aydındır. Yani aydındır deyəndə özür istəyirəm. Yani heç birinizin sözünüzü kəsmək fikrində deyiləm. Sadəcə o vaxt bizi, vaxt məsələsinə görə istəyərdim bir neçə detalları dərhal gedək. Rəməm, siz də bu məsələyə toxunarsınız, lazım bilərsiniz. Dünənki iclasda da, eyni zamanda bizim verilişimizdə də bir neçə iqtisadçılar, o cümlədən Əli müəllim Məsimli və digər iqtisadçılar da eyni bir fikirləri dönə-dönə səsləndirirlər. Rəhman Məmbəl, siz də yəqin ki, onu eşidirsiniz. Süni qiymət artımı var. İndi yanacağın qiyməti ilin əvvəlindən qalxdı və digər, indi siqaret də dünyada da, Əli müəllimə müzakirədə də mən bunu dedim, dünyada da siqaretin qiyməti bilirik, da gedirik, gəlirik, yüksəkdir. Siqareti qoydu qırağa, yanacaq dərhal təsir elədi, amma nə görürük? Az qala, ki, hansısa bir bəlli intervalda qiymət qalıqdırsa, digər yeyindi, nə bilim, insanların tələbatı olan bu ərzaq növlərinin qiyməti az qala bir 2-3 dəfə sıçrayışla müşahidə etməkdədir. Dünənki iclasda da bir neçə millət vəkili bunu bir irad kimi səsləndirdi. Monopoliya var. Rəqabət məcəlləsi mütləq şəkildə qəbul olunmalıdır. Hətta bu barədə hörmətli başnazir Əli Əsədov özü də qeyd elədi ki, bu qiymət artımı var, amma bizdən asılı deyil. Rəhman müəllim, istəyərdim siz və daha sonra Natiq müəllim bu fikirə. Sağ olun. Mən Natiq müəllim fikirlərinə və sizin fikirlərinizi ümumiləşdirərək düşüncələrimi bölüşmək istəyirəm. Və həqiqətən Natiq bəy də qeyd elədi və burada bir həqiqət var. Fransanın özündə də belə. Böyük Britaniyada, Amerikada zaman-zaman hər birimiz mediada da oxuyuruq və şahid oluruq ki, böyük milyardlarla sərmayəyə sahib olan bir insan hökumət tərəfindən vergi qaçaqçılığı ilə bağlı ciddi şəkildə məsuliyyətə cəlb olundu və ya onunla bağlı ciddi araşdırmalar başladı, təhqiqat başladı və digər. Həqiqətən də reallıq budur. Heç bir iş adamı könüllü şəkildə cibindən çıxardıb bütün vergisini verməyəcək. Amma yaddan çıxartmamaq lazımdır. Vergilər olmadan dövlətin yaşaması və dövlətin inkişafı da ciddi şəkildə problemlərlə qarşılaşır. Ona görə də bu sadəcə Azərbaycana xas olan bir şey kimi Azərbaycana gətirib qoymaq doğru deyil. Dünyanın hər yerində inkişaf etmiş ən güclü qüdrətli ölkələrdəki, mən əminəm ki, Natiq bəy də o ölkələrdə səfərdə olur. Mən də diplomat olaraq uzun müddət işləmişəm Parisdə. Birbaşa şahidiyəm ki, qaçmaq üçün bütün imkanlardan istifadə edilir. Bütün imkanlardan. Və eyni zamanda bir şey də qeyd edim ki, həqiqətən də burada o imisarçılıqdan söhbət edirik, monopoliyadan söhbət edirik. Məsələn, burada qeyd edirik ki, eyni zamanda vətəndaş özü də bilavasitə maraqlı deyil ki, Natiq bəyin dediyinə binaətən, onun üzərinə gedərək deyirəm ki, o müqavilə bağlasın, çünki o günəmiz pul alıb cibinə qoymaq sərf edir. Demək, burada nə lazım bilirsinizmi? Hər şeyi biz ölkə rəhbərindən, hökumətdən gözləməyimizlə bərabər, eyni zamanda özümüzdə siyasi mədəniyyəti artıq, şükürlər olsun ki, formalaşdırmağın başladığımız kimi, bir ictimai məsuliyyət hissini də formalaşdırmağımız lazımdır. O ictimai məsuliyyət hissini zorla, qayda ilə, qanunlarla, hökumət sabahdan axşama qədər də çalışsa da, vətəndaşın bilavasitə zeyninə aşılaması direkt, yəni birbaşa şəkildə mümkün deyil. Bu, hər kəsin əl-ələ verilir. İctimaiyyətdə bununla bağlı bir qınaq formatı da yaradaraq, məsələn... Rami müəllim, fakti ki, sizin dediyiniz rıçaq işləmir, da, bu alət işləmir. Da, indi bunun nəsə bir əlac etmək lazımdır. Da, o monopolistlər bu qiyməti oynadır. Nə etmək lazımdır? Mən də istəyərəm, siz də istəyərsiniz, haqlısınız. Saladır, səhv dənə faktiyyə. Türkiyədə hal-hazırda ətin qiyməti kəlləçarxa çıxır, sonra təzdən düşür. Çıxır, təzdən düşür. Niyə? Hökumət bunu edir. Bunu da işbazlar edirlər. İşbazlar elədikcə, müəyyən hökumətin əlində olan rıçarqlardan istifadə edərək, onun qarşısında bəzi qanunu şəkildə maneələr yaradıla bilər ki, o proseslər yüksək nöqtəyə qədər gəlib çıxmasın. Hökumət də bununla bağlı Əli Əsədov dünənlərsi Milli Məclisdə bunu qeyd elədi ki, biz əlimizdən gələn, bizdən asıl olan bütün addımları atırıq ki, süni qiymət qalxımının qarşısını ala. Mən bilavasitə özüm açıq demək lazımdır. Özünüz də bilirsiniz, deyirəm, mən iqtisadçı deyiləm, mən diplomatım, xarici siyasət və təhlükəsizlik məsələlərində mütəxəssisəm. Amma nəticə etibarilə dəxli yoxdur. Siz də, mən də millət vəkili olan və ya olmayan Azərbaycan inşaatı cəmiyyətimiz deyil, bəli. Bəli, cəmiyyətimiz kimi fikirlərini açıq ifadə etməlidir. Burada həqiqətən də qiymət artımı yoxdurmu? Var. Kim bunu inkar edə bilər? Aydındır. Tamam, fikirləriniz aydındır. Buna qarşı hökumət əlindən gələn bütün addımları atır ki, müsbət nəticə əldə olunsun. Bu baxımdan müxalifətdəki dəyərli nümayəndələrin də belə desək, sağlam tənqidlərini ifadə eləməsi
cəmiyyətin bu istiqamətdə doğru addım atmasına və hökumətin daha da güclü şəkildə işləməsini təkan verir. Bu da doğal bir şeydir, təbii bir şeydir. Aydındır. Atmam, qeyd elədi, yəni suala da bir aydınlıq gətirədi. Rəhmən qeyd elədi ki, mütləq şəkildə bu qiymət artımına mən belə başa düşdüm ki, əsas instrument ictimai qınaqdır. Bu nə qədər işləyəcək, bu nə qədər işləyəcək, bu da başqa bir anlamdır. Eyni zamanda, üzr istəyirəm, eyni zamanda vurguladı ki, Natiq müəllim və digər müxalifətdə olan peşəkar iqtisadçıların tənqidləri, təklifləri qəbul ediləndir. Məncə normal yanaşmadır. Buyurun. Əlbəttə, əlbəttə. Təşəkkür edirəm. Çox vacib məsələlərdən biridir. Hörmətli həm söhbətimlə razıyam, amma onların da, parlament üzvlərinin də bir vəzifəsi olmalıdır ki, ictimai qınaqın institutlaşması üçün QHT qanunvericiliyini, ictimai birliklərin yaranmasını, nəzarət mexanizmlərinin yaranmasını asanlaşdırsınlar. Biz dəfələrlə bununla bağlı təkliflər vermişik ki, QHT qanunvericiliyini sadələşdirmək və cəmiyyətin xeyrinə dəyişmək lazımdır. Bax, bu da elə bil ki, yerinə düşdü deyə bunu qeyd elədim. Amma bir məsələni, çox vacib məsələni qeyd eləməkdə yarar var. Süni qiymət artımı varsa Azərbaycanda, deməli bazar iqtisadiyyatı yox. Yəni, hökumət etiraf eləməlidir ki, bazar iqtisadiyyatına keçə bilməmişik. Dövlət iqtisadiyyatıdır, məmur iqtisadiyyatıdır. O zaman, o zaman süni qiymət artımı ola bilər. Bazar iqtisadiyyatı qaydalarına görə süni qiymət artımı mümkün deyil. Rəqabət varsa, rəqabətli mühit yaranıbsa, qanunlar çalışırsa və bunun nəticəsində qiymətin o Adam Smith-in məşhur teoriyasına uyğun olaraq o bazarın görünməz əli yavaş-yavaş qiymətləri tənzimləyəcək. Süni qiymət artımını biz etiraf eləyiriksə, deməli institutlar çalışmır. Deməli rəqabət yoxdur. Deməli məmurların biznesə müdaxiləsi var. Deməli məmur iqtisadiyyatı var. Məmurların biznesdən qoparılması prosesi başa çatmayıb. Yəni süni qiymət artımı buradan qaynaqlana bilər də. Məsələn bizim məhəllədə bir Əhməd kişinin balaca dükanı var. O süni qiymət artımını necə eləyə bilər? 5 manata alır, 5 manat 20 qəpiyə satırsa, bu süni qiymət artımı ola bilməz. Deməli burada toptan satış bazarına ciddi nəzarət lazımdır. Deməli toptan satış bazarının oyunçularının sayının artırılması üçün hökumət təşviqlər görməlidir. Hökumətin ümumiyyətlə biznesə yanaşması dəyişməlidir. Məsələn, hörmətli həm söhbətin bir söz işlətdi, məsələn işbaz sözü. Mənim şəxsən o sözdən çox xoşum gəldi. İşbaz sözü nə deməkdir? İşini sevən adam. Quşbaz quşu sevir, bu da işbazlı işini sevir də. Yəni, burada nə pis bir şey var ki, işini sevsin, işini daha çox inkişaf elətdirməyə çalışsın. Yəni, bizdə süni qiymət artımının mənbəyi məmur iqtisadiyyatındadır. Yəni, insarçılığın mənbəyi ölkəyə mal gətirən çox az sayılı oyunçuların olmasıdır. Orada rəqabətin olmamasıdır. Yəni, süni qiymət artımı mağazalarda deyil. Mən hərdən çox belə qəribə gəlir mənə, bəzi mediyadan oxuyuram ki, anti-insar komitəsinin üzvləri, yəni o idarənin işçiləri bazarlarda və dükanlarda monitoring keçirdilər. Bu bazardan monitoring keçirməyinin nə anlamı var? Hətta məntiqlə də bu doğru deyil. Mənim məsələn armud yetişdirmişəm həyətimdə. Bu armudu mən 10 manata da sata bilərəm, 1 manata da bu mənimdir. Yəni burada dövlətin müdaxiləsi mümkün deyil. Dövlət iqtisadi alətlərlə harda müdaxilə eləyə bilər? Gömrük rüsumlarında müdaxilə eləyə bilər, vergi dərəcələrində müdaxilə eləyə bilər, təşviq proqramları ilə müdaxilə eləyə bilər. Yəni burada dövlətin iqtisadi alətlərlə müdaxilə etməsi üçün şərait yaransa, süni qiymət artımı mümkündür. Aydındır. Ramin müəllim, dediyimiz o qanunvericiliklə və sərt tədbirlər təklif elədin Atman. Bəli, mən Natiq bəyi çox diqqətlə dinlədim və hər şeyi də gözəl anladım. Sadəcə olaraq mən bir şeylə qəti şəkildə razı deyiləm ki, əgər biz dövlət iqtisadiyyatı Azərbaycanda hökm sürür və bazar iqtisadiyyatı yoxsa deyilsə, uzun illər yaşamış olduğum Türkiyəni misal gətirə bilərəm. Onda belə çıxır ki, Türkiyədə də eyni proses davam edir və yoxdur. Halbuki bütün dünya iqtisadiyyatının şkalasına baxdığınızda, mən isə iqtisadçı olmasam da belə, özüm üçün maraqlı olduğu üçün, proseslərdə iştirak etdiyim üçün baxıram və bir şeyi görə bilərik. O inhisarçılıq və monopoliya siyasəti ilə bağlı dünyanın bir çox yerlərində bəzi problemlər mövcuddur. Türkiyənin özündə real olaraq bazarda bir də baxırsınız, qısa bir müddətdə az öncə əti dedim, bundan başqa deyə biləcəyim buğda da var, arpa da var, qarğıdalı da var, başqa bir çox şeyləri deyə bilərəm sizə. Bunların hamısında qiymətlər bir də baxırsınız, süni şəkildə qalxır və cənab Erdoğanın bununla bağlı dəfələrlə müraciətləri var. Sonra müxtəlif hökumətin əlində olan qanunun rıçaqlarına, prosesin tənzimlənməsinə bağladığımlar hatırlayın ki, Azərbaycan da dövləti də, hökuməti də eyni istiqamətdə bu qiymət artımının, süni qiymət artımından söhbət gedir. Qarşına alınmasıyla bağlı o rıçaqlarını istifadə edir. Ona görə Azərbaycanda dövlət iqtisadiyyatı hökm sürür, bazar iqtisadiyyatı yoxdur demək doğru deyil. Müəyyən problemlər varmı? Əlbəttə var.
o problemlerin ötesinden gelme için hükümet konkret tedbirler planına sahiptir mi? Sahiptir ki dünen başnazirin vermiş olduğu açıklamalara ve indi orada hesabatta hamısını çıkış elemedi. Bize takdim olan hesabat var ki büyük bir məlumatdır. İnanın ciddi fark var. Emin olun. Yani reform ve islahatta ben şahsen açık şekilde böyle fakirle diyebilirim ki son iki yıldır ve xüsusilə 2020-ci ildə pandemiya bakmayarak bir çox engellerin ötesinden gelmek için hükümet pragmatik adımlar atmaqdadır. Eyni zamanda hem iş adamlarının hüquqlarının korunması, hem vatandaşların o emek müqavilərinin imzalanması ile bağlı adımlar, eyni zamanda güzəşli kreditlerin verilmesi ile bağlı həyata keçirilen prosesler ve pilavasitə, kent qeyri-neft sektoruna söhbət edirəm, kent təsərrüfatının ve diğer bununla bağlı sektorlar inşafıyla bağlı vergi güzəşlərinin tətbiqiyle bağlı hükümetin təklif etmiş olduğu planlar. Bir de bir şey de qeyd edelim ki, biliriz ki mart ayının birinden Azerbaycan ve Türkiye arasında serbest ticaret anlaşması dövriyeye girir ve bu anlaşma çerçevesinde Natiq müəllim məndən də yaxın ki gözəl bilər, oradaki siyahı var, o siyahı esasında o vergilerden azad olunan malların Azerbaycan'a ve Türkiye'ye karşılıklı şekilde ithalatı ve ihracatı prosesi var. Bunlar da pazara ciddi mənada, müsbət mənada müəyyən təsirlər gösterecektir. Ve aynı zamanda bu da hükümetin uğurlu atmış olduğu adımlardan biridir. Ve bununla bağlı proses hala da yüksek şekilde devam edilir. Düşünürüm ki, hükümetin dünen vermiş olduğu hesabat, qənaət bağışdı. Ve bundan sonra atılacak adımlar da bilavasitə Azerbaycan devletinin reform ve islahatlar ruhuna uygun şekilde hayata geçirilecek. Ama bir daha qeyd etmek istedim. Ben Natiq Bey'le bir şeyde razıyam ki, tənqid olmalıdır. Tənqid sağlam olmalıdır. Görülən boşluqlar, çünki Natiq bəy və belə desək, sağlam müxalifət prosesə qıraqdan baxdığı üçün, kənardan izlədiyi üçün orada baş verən boşluqları görmək qabiliyyətinə daha çox sahibdir. Bu normaldır, dünyanın hər bir yerində belədir. Müxalifət niyə lazımdır ümumiyyətlə? Müxalifət ona görə lazımdır ki, həyata keçirilən proseslərdə görülən bütün əyər-əksiklikləri və eyni zamanda müsbətləri açıq aydın şəkildə ifadə edə bilsin ki, bununla bağlı da Azərbaycan dövləti, Azərbaycan hökuməti sağlam, tam şekilde bütün imkanları yaradıb ki, müxalifətlə, iktidar arasında bu proseslə bağlı diyaloglar baş tutsun ki, biz o diyalogun bir parçası kimi bugün sizin karşınızda oturmuşuq, karşılıklı məsələləri müzakirə edir, ama məqsədimiz nədir? Amalımız odur ki, Azərbaycan dövləti daha da güçlü olsun. Elədir, elədir və vətəndaşların güzaranı daha da yaxşılaşsın. Mən bu istiqamətdə, cənab prezident, İlham Əliyevin siyasətinin tam şekilde, güclü şekilde müsbət, ən uğurlu nöqtələrə qədər gedəcəyinə inancım tam olduğu üçün bu prosesin içərisində bir tərkib parçası kimi fəaliyyət göstərir. 6 dəqiqə vaxtımız qalır. 6 dəqiqə vaxtımız qalır. Natiq müəllim, dünən baş nazirin çıxışında belə bir fikir də əsas, yəni qayələrdən biri idi ki, iqtisadiyyatdə hər hansı bir çatışmamazlıq, qiymət məsələlərində və digər görülə bilməyən işlərin əsas səbəblərindən biri də xaricdəki ölkələrin, yəni oradakı qiymət artımıdır, oradakı proseslər. Bilirsiniz ki, bu pandemiya doğrudan da böyük bir bəladır. Demək olar ki, biz aynı siz də Gürcüstan kökənlisiniz və oranı da izləyirsiniz. Oranın milli valyutasının doğrudur, orada bəzi təbii ehtiyatlar olmasa da, hər halda yəni nəqliyyat kommunikasiya xətlərinin üzərində yerləşən bir dövlətdir və Avropadan da ciddi dəstəklər var. Amma buna baxmayaraq, milli valyutası az qala hər gün öz dəyərini itirir. Yəni, baş nazir də vurğuladı ki, xaricdə baş verən proseslər, bu da təbiidir. O təbiilikdə bərabər nə qədər təsir edir və bizim immunitetimiz, bizim iqtisadiyyatın immuniteti o xarici ölkələrdə baş verən o proseslərə qarşı nə qədər dayanıqlıdır? Və hansı addımlar atılmalıdır, Məkman? Azərbaycan təbii ki bir ada deyil, ayrıca bir ada deyil ki, ayrıca bir ekosistem olsun, iqtisadi ekosistem olsun. Təbii ki, xaricdə baş verən hadisələr təsir eləyir. Elə ərzaq qiymətlərinin artımının obyektiv səbəblərindən biri də keçən il ərzində dünyada ərzaq indeksinin 10,3% artmasıdır. Yəni bu uzun illərdir, son 20-25 ildə görünməyən bir hadisə idi. Bu da pandemi ilə əlaqəli idi ki, dünya ölkələri qapanmağa başladı. Daxili resurslarının xaricə satılmasında müəyyən məhdudiyyətlər və gömrük rüsumlarının artırılmasını özündə ehtiva edən qərarlar aldılar. Yəni bu obyektiv səbəblərindən biridir. Amma bizdə problemin kökündə duran məsələlərdən biri ondan ibarətdir ki, Azərbaycanda gömrük siyasəti ən çox müzakirə olunan və ən çox tənqid olunan sahələrdən biridir. Gömrüyün fəlsəfəsi nədir? Dünya ölkələri necə çalışırlar? Daxili istehsalçını qorumaq üçün müəyyən tədbirlər həyata keçirirlər. Bizdə bax bu fəlsəfə işləmir.
Bizdə daxili istehsal oldu, olmadı, 0-dan 15-ə qədər bir şkala müəyyənləşdirilib və fərdi qaydada gömrük orqanlarına qiymət qoyma üçün daxili əsasnamalarına görə, hörmətli həm söhbətin parlament üzvüdür və parlamentdə heç bir bununla bağlı qərar olmayıb. Belə bir qərar qanun yoxdur ki, gömrük komitəsi daxili əsasnamaya görə invoice-lara qiymət qoya bilər, avtomobillərə qiymət qoya bilər, gətirilən məhsullara qiymət qoya bilər. Bizdə qiymət artımının problemlərinin kökündə duran əsas məsələlərdən biri gömrüyün dünyadakı gömrük fəlsəfəsinə uyğun olmadan çalışmasıdır. Və nəticə itibarilə də ölkədə istehsal oldu, olmadı, xaricdən gətirilən məhsulların, gömrük rüsumlarının yüksək olması, doğru dürüst hesablamaların aparılmaması, iş adamlarına problemlərin yaradılması nəticə itibarilə daxili bazarda da qiymətin artımına təkan verən problemə çevrilir. Yəni, ümumiləşdirsək, Natiq müəllim, siz hesab edirsiniz ki, Azərbaycan iqtisadiyyətinə xarici ölkələrdə baş verən proseslər mütləq şəkildə təsir edir, amma bunun əbəli. Amma bununla bərabər bu proseslərdən maksimum dərəcədə ayaqda qalmaq kimi alınması üçün dövlətin müvafiq qurumları müəyyən rıçaqlar, müəyyən instrumentlər fikirləşməlidir ki, bu bəladan maksimum qurtara bilsin. Əsnək olmalı. Məsələn, bir təqdirə layiq addım kimi deyə bilərəm ki, məsələn, buğdanın əlavə dəyər vergisindən və gömrük rüsumlarından azad edilməsi ilə bağlı qərar uzadıldı. Bu doğru qərar idi. Çünki Rusiya buğdanın ixracatına 25 avrodan tonuna 50 avroya qaldırdı rüsum haqqını, ölkədən çıxarılma rüsum haqqını və Azərbaycan hökuməti də əvvəl aldığı qərarı uzatdı. Bax, buna bənzər, belə çevik addımların digər sahələrdə atılmadığı ölkədəki qiymət artımını tətikləyən əsas amillərdən birinə çevir. Bir dəqiqə yarımımız qalıb, Ram müəllim. Qısa. Çox maraqlı bir faktı sizinlə paylaşım. Hal-hazırda Çin hökuməti, Natiq müəllim yəqin ki, məlumatı var, bütün dünyadan ciddi miqdarda milyonlarla ədəd konteynerlər almaqdadır. Konteyner. Və bilirsiniz ki, taşımalarımızın nəyin vasitəsilə həyata keçirilir? Konteynerlər. Elə deyilmi? Mən çox maraqlı bir şey sizinlə bölüşürəm. Və konteynerlər tələbat dünyada bu qədər sürətlə artdığı üçün adamın əvvəldən şirkət rəhbərinin 2500 dollara bir konteyner malı vurmaqla bağlı sifarişi o konteynerdə 2500 dollar xərcləyirdisə, indi onun qiyməti gəlib çıxıb 3500-ə. Gələcəkdə çıxacaq 4000-ə, 5000-ə. Niyə? Çin durmadan udur eləmək ki, bütün milyonlarla konteyner alır. Və bu da hal-hazırda dünyanın müxtəlif iqtisadi sferalarında sual işarətləri yaradır ki, bu səbəb nədir? Ona görə də dünyada baş verən bu proseslər, konteynerin alması və daşımada bilavasitə iştirak edən o konteynerlərin qiymətinin dünya bazarına qalxması Azərbaycana gələn məhsullara da ciddi şəkildə, nəinki Azərbaycana, dünyanın hər yerinə, Natiq bəylə razıyam ki, biz azad edirik nəticə itibarilə. Ciddi şəkildə təsir göstərir və bu təsir də bizim bugün bazarda əhalinin bilavasitə hiss etməsinə səbəb olur. Amma və lakin, bir şey unutmamaq lazımdır ki, Azərbaycan dövləti, yenə qeyd etmək istəyirəm, başda cənab prezident olmaqla iqtisadi cəhətdən reform və islahatlar prosesini uğurlu şəkildə davam etdirir, çevik addımlar ataraq proseslərdən maksimum uğur, minimum zərərlə çıxmağa çalışır. Amma qeyd etmək istəyirəm, zero zərərlə, sıfır zərərlə deyil, çünki sıfır zərərlə çıxmaq mümkün deyil. Minimum zərərlə və maksimum uğurla. Bu istiqamətdə də mən əminəm ki, hökumətin 2021-ci ildəki planı da uğurlu şəkildə həyata keçəcək, yəni reform və islahatlar prosesi, həm Qarabağımızın dirçəldilməsi ilə bağlatılacaq addımlarda, həm də ölkəmizin bütün regionlarının və ölkənin ümumiyyətlə iqtisadi və sosial sferasının daha da gücləndirilməsi ilə bağlı konkret planlar öz real nəticəsini verəcək və biz bunun canlı şahidləri olacağıq. Hər ikinizə təşəkkür edirəm. Vaxtımız təəssüf ki, başa çatdı. Sizin fikirlərinizdən də razıram, hörmətli Ramin müəllim ki, 2021-ci ildə Azərbaycan hökuməti həm Qarabağın dirçəldilməsi, o işğaldan azad olunmuş ərazilər doğrudan da böyük bir vəsait tələb edir. Əminik ki, necə hərbi sahədə uğurlar əldə edildi, bu sahədə də maksimum nəticələr göstəriləcək və Azərbaycan regionda olan gücünü, özünün o nüfuzunu qoruyacaq. Eyni zamanda bizim də bugünkü verilişdə müzakirəyə çıxartdığımız, yəni vətəndaşların güzaranı daha da yaxşılaşacaq. Hörmətli tamaşaçılar, diqqətinizə çatdırmaq istəyirəm ki, AXC TV-nin Azad Meydan verilişində iqtisadi məsələləri müzakirə etdi. Azərbaycan hökumətinin 2020-ci il hesabatı, hansı ki parlamentdə oldu, ona bir toxunduq və iqtisadi sosial sahədə üstün və nöqsanlı məqamları gündəmə gətirdik. Qonaqlarımız bizim, deməli, Yeni Azərbaycan Partiyasının
Partiyasından milletvekili Ramil Həsənli ve Real Partiyasının icra katibi, iqtisadçı Natiq Cəfərli idi. Növbəti görüşə dək. Sağ olun, salamat qalın.